Erməni tərəfinin vəziyyətini nəzərə almaq lazımdır. Bu adamlar, separatçı rejimin işğal etdiyi ərazidə yaşayanlar, qondarma prezident Arayik Artunyanı tez-tez görməyə adət etmişdilər. Adətə uyğun olaraq separatçı Arayik da daim adamların qarşısına çıxır, görüşlər keçirir, bəyanatlar verirdi. Əgər ekstremal hallarda əsas aparıcı şəxs publikanın önündə deyilsə, onda məntiq deyir ki, ya məhv edilib ya da insanların qarşısına çıxmaq imkanı yoxdur. Bu fikirləri Laçın alayının sabiq komandiri polkovnik Arif Paşayev Dağlıq Qarabağda ki separatçı rejimin lideri Arayik Artunyanın məhv edilməsi haqqında yayılan məlumatları şərh edərkən deyib. Paşayevin fikrincə, əgər Artunyanın başı üzərində olsaydı, hökmən insanların qarşısına çıxardı. İndiki ekstremal vəziyyət onun ortaya çıxması və insanların arasında görünməsini tələb edir. Ancaq bu adam yoxdursa, deməli ya məhv edilib ya da ağır vəziyyətdədir. Keçmiş hərbiçi hesab edir ki, Azərbaycanın işğal olunmuş ərazilərində belə bir vəziyyətin yaranması həm də mənəvi psixoloji baxımdan düşmənə ağır zərbədir.